Bizim xətalarımız İsrail, ABŞ və Şah rejimi də daxil olmaqla pis adlandırdığımız bütün rejimlərin səhvlərindən daha çoxdur. Xalqımıza yaşatdığımız müsibətlərin heç birini onlar etməyib. Xəbər veririk ki, bunu Al-Monitora müsahibəsində İranın mərhum prezidenti Əl-Əkbər Hamişi Rəfsəncaninin qızı Faizə Rəfsəncani deyib. O, İranın İsraildən daha çox müsəlman öldürdüyünü söyləyib. Faizə Rəfsəncani İran hakimiyyətinin Suriya siyasətini də tənqid edib. Suriyada 500 min insan ölüb. Burada bizim də rolumuz var. Yəməndə 7 ildir davam edən müharibədə də iştirak edirik. Müsəlmanlara qarşı qətliamlara başlamışıq. Rəfsəncani Fələstin-İsrail savaşında həlak olanlara da diqqət çəkib. İtkilərin 100-200 mini keçdiyini düşünmürəm. Bu o deməkdir ki, müsəlmanları öldürməkdə İsraili keçmişik. Qeyd edək ki, İsrail müsəlmanları deyil, milliyyətindən asılı olmayaraq bütün terrorçu qüvvələri məhv edir.